Salamlayıram siz əziz dostlar, tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Alanya mərkəzindəyik. Alanyanın demək olar ki, bəlkə də ən turistik rayonlarından, bölgələrindən biri olan Damlataşdayıq. Elə bu Damlataş rayonunda Alanyanın və Türkiyənin ən məşhur olan çimərliyi, Kleopatra çimərliyi yerləşir. İndi bu əraziləri bugün sizə göstərmək istəyirəm. Burada əlbəttə ki, keçən il yəqin ki, bizim videomuz olub. Amma bizə qoşulan çoxlu yeni izləyicilərimiz var. Hamısını salamlayıram. Və onlar da yəqin ki, baxmaları üçün bugün yenidən Damlataşı, Kleopatra plajını gəzəcəyik. Nə qədər bacarıqsa görsədəcəyik. Bura isə Alanya teleferikdir, yəni funikulyor. Buradan Alanya qalasına qalxırlar. Kleopatra plajı isə arxa tərəfdə yerləşir. Bir nömrəli plaj, mağara var orada, Damlataş mağarası və üzü bu tərəfə haradasa 200 kilometr plaj çimərliyi davam edir. Bu ərazilər isə arxa tərəf ərazilər isə hər yerdə restoranlardır. Bu gördüyünüz binaların çoxsa artıq apart-otel kimi fəaliyyət göstərir. Burada demək olar ki, bütün evlər kirayə verilir. Teleferikə isə növbə də elə çox deyil, çünki burada olan növbələrin bir ucu o başa gedir, bir ucu arxa tərəfə. Bugün hələ də çox növbə yoxdur. Biz isə yavaş-yavaş Damlataşla hərəkət edək, Kleopatra plajına gedək və burada olan infrastruktura ilə yaxından tanış olaq. Funikulyor haqda onu deyə bilərəm ki, Alanya qalasının ən üst yerinə qalxır və geri dönüşə də bura qaytarır sizi. Həm ora bilet ala bilərsiniz və ya geri dönüş bileti əldə edə bilərsiniz. Əziz dostlar, bu tərəfdə Muhabbət Sokaq adlanan belə maraqlı bir küçə var. İçi qəşəng bəzədilib. Yəni yolunuz düşsə, bura düşsə, oradan da keçə bilərsiniz. Bəlkə qəşəng şəkillər çəkdirərsiniz orada. Bura isə Oppo Beach Club restoranın girişidir. Maşınlarla giriş buradandır. Burada da gözəl videomuz var. Qarşıda isə bizi park gözləyir. Bu parkın adı Kedi Parkıdır. Nəyə görə Kedi Parkıdır? Çünki orada çoxlu pişiklər üçün evlər, yerlər düzəldilib və insanlar gəlir, onları yemləyir. Bu tərəfdən birbaşa Alanya qalasına maşınla da qalxmağa yer var. Bu tərəf isə Barlar Sokağına, Alanya mərkəzinə doğru gedir. Biz isə Kedi Parkına girək və oradan Kleopatra plajına daxil olaq. Yəqin ki, bu yaxın aylarda, illərdə buralarda köklü təmir olacaq. Çünki artıq Oba rayonunda sahili yenidən qururlar, təmir edirlər. Bu ərazilər çox yaşıl, gözəl olsa da biraz köhnə təsiri bağışlayır. Yəni burada təmir olsa, buraların qiyməti olmaz, çox gözəl olar. Burada ərazi böyükdür, yaşıllıqlarda piknik alanları çoxdur. İnsanlar gəlirlər, otururlar, otun üzərində istirahat edirlər. Baxın, orada pişiklər üçün qurulan yuvalardır. İnsanlar gəlir, pişikləri yemləyir. Kleopatra çimərliyi isə doğrudan da ən qəşəng, təmiz çimərliklərdən biridir. Alanyada olsanız mütləq ora gəlin. Biz birbaşa Kleopatra 2 nömrəli çimərliyin önünə gəldik. Burada gözəl yerlərdən biridir. Baxın, baxın əziz dostlar. Bu gözəlliyə baxın. Buranı görməyənlər üçün bir də göstərək. Kleopatra çimərliyi, hər yer təmiz qum. Birinci plaj oradan başlayır. Orada Damlataş mağarası var. Baxın. Dünyanın ən gözəl yerlərindən biri olan Alanyanın ən gözəl hissəsidir bura. Kleopatra çimərliyi. Həmişə adam çox olur burada.
İndi əziz dostlar, sahilə enirəm. Biraz sahillə gedib göstərəcəm buraları, çimərliyi yaxından baxaq. Bura Okko Beach-in ərazisidir. Okko Beach-dən 2-3 dənə həmişə video paylaşırdım. Baxın, buranı da belə gözəl düzəldiblər, mavi döşəklər. Burada sevilən yerlərdən biridir. Canlı musiqilər ifa olunur burada hər zaman. Bugün hava biraz tutkundu, ama 32 dərəcə isti var. Baxın, bu şəkildə Kleopatra çimərliyi ta ki sona qədər davam eləyir. Burada isə Okko Beach-in hovuzu var. Arxa tərəfdə otel bölməsidir, nömrələrdir. Burada isə kabanalar. Qəşəng Kleopatra çimərliyi, baxın necə təmiz qumu var, gözəldir. Buradan bir de arxaya baxaq mənzərəyə. Alanyamızın gözəl mənzərəsi. Hamınızı Alanyada gözləyirik, Alanya dəvət edirik. Siz də Alanyaya gələ bilərsiniz. Mənzil sahibi olmaq istəsəniz, bizim işimiz əmlakdır. Evlər, torpaqlar, villalar, bina inşa etmək istəsəniz, yatırımcılar. Bura çox əlverişlidir. Yatırım üçün çox uyğun bir bölgədir. Gəlib binalar tikə bilərsiniz, villalar tikə bilərsiniz, sata bilərsiniz. Bu işlərdə hamısında sizə yaxından yardım, dəstək göstərə bilərik. Bizim işimiz budur. İndi isə biraz Kleopatra çimərliyin ətrafında olan infrastrukturla tanış olaq. Burada çoxlu əylənmək üçün, məsələn, trenajorlar var məşq etmək üçün. Uşaqların əylənməsi üçün belə özəl yerlər, tenis kortları, basketbol meydançaları, voleybol meydançaları çoxdur bu ərazidə. Qarşı tərəfdə Kleopatranın heykəli var. Tenis masaları, masaüstü tenislər. Plajlar isə bir-birinə əvəz edir, 1-2-3 nömrələnmiş şəkildə ta ki axıra qədər. Basketbol meydançaları var 2 dənə və burada uşaqların əylənməsi üçün böyük açıq ərazidə karusellər. Axşamlar burada həm yerlilər, həm turistlər, adam çox olur. Uşaqları ilə bərabər gəlirlər istirahat üçün. Burada isə çimərlik voleybolu ilə məşğul olmaq üçün gözəl meydançalar var. Tez-tez yarışlar, turnirlər təşkil olunur Alanyada. Bu əsasən əlbəttə ki, çimərliklə bağlı olan idman növlərinə aiddir. Çimərlik voleybolu, çimərlik futbolu və s. Bu ərazidə böyük park var, fontanlar var. Axşamlar fontanlar aktiv olur, çalışır. Rəngarəng işıqlara bürünür bura. Və çoxlu insanlar gəlir burada gəzməyə. Kleopatra çimərliyinin sahili ilə irəli doğru gedirik. Bu tərəfdə isə qəşəng tenis kortları mövcuddur. Burada həm də uşaqlarınızı gətirə bilərsiniz. Uşaqlarla da ayrıca məşğul olurlar. Məşqçilər fəaliyyət göstərir. Orada hətta balaca tenis kortu da var. Uşaqlar üçün nəzərdə tutub. Özünüz də məşğul ola bilərsiniz. Voleybol meydançaları çoxdur. Görünür bu yaxınlarda burada turnir olub və ya olacaq. Hamısı hazır vəziyyətdə düzəldilib qəşəng.
Burada istirahat etmək nəyə görə əlverişlidir? Qarşı tərəfdə otellərdir çoxsu. Apart oteller, oteller. Oradan çıxırsınız və 100 metr, 200 metr sonra belə gözəl çimərliklərə daxil olursunuz. Buradakı şəmsiyələr hamısı Alanya Spor Futbol Klubunun rənglərinə bürünüb. Burada isə balaca park var, fontanlar. Özəl, sakit, yaşıl bir yerdir. Bəli, əziz dostlar, qarşıda da yenə də Kleopatra plajı davam eləyir. Cürbəcür restoranlar var, kafeler var və s. Mən isə bura qədər gəldim. Önümə çıxan hər şeyi sizə göstərdim. İnşallah bu plajı görməyənlər ilk dəfə gördülər. Yəqin ki, bəyəndilər. Çox gözəl yerdir. Alanya yolunuz düşsə Kleopatra plajı görməli, gəzməli yerlər içərisindədir. Bura mütləq gələrsiniz və oradan Alanya qalasına çıxa bilərsiniz. Bəli, əziz dostlar, bununla da sizinlə sağollaşıram. Gələn videolarda görüşənə dək. Sağ olun, var olun.